Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Bakı şəhəri Qaradağ rayonu Lökbatan Qoba avtomobil yolunda aparılan yenidən qurma işləri yekunlaşmaq üzrədir. Yolun uzun müddət təmir edilməməsi səbəbindən asfaltbeton örtükdə dağılmış və qabarmış hissələr yaranmışdı. Bu isə xüsusən payız-qış mövsümündə gediş-gəlişi xeyli çətinləşdirirdi. Artıq bu problemlər yolun yenidən qurulması ilə aradan qaldırılır. Lökbatan Qoba avtomobil yolunun uzunluğu 7,2 kilometrdir. Layihəyə əsasən yol 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur. Tikinti işləri çərçivəsində yolun torpaq yatağının yararsız qurundu qazılaraq çıxarılıb, bunun əvəzində karbonat materialı tökülərək kipləşdirilib. 10 metr enində yeni torpaq yatağı inşa olunub. Daha sonra isə qum-çınqıl qarışığı və optimal qırmadaş qarışığından ibarət yeni yol əsasının tikintisi işləri aparılıb. Hazırda yola 2 qat olmaqla yeni asfaltbeton örtüyünün döşənməsi işləri aparılır. Ümumilikdə 50.000 kvadrat metr ərazinin asfaltlanması planlaşdırılır. Layihəyə uyğun olaraq yolun hərəkət hissəsinin eni bərkidici zolaqlarla birgə 7 metr təşkil edir. Hər bir istiqamət üzrə 1,5 metr enində çiyinlərin tikintisi işləri də görülüb. Bundan başqa, yolun 1,6 və 2-ci kilometrli hissəsində 450 metr uzunluğunda istinad divarları da inşa olunub. Bu yol çox bərbat bir gündə idi. Çox sağ olsun, möhtərəm prezidentimiz bu yola diqqətini ayırdı. Bizim bu işçilər də öz əməkləri, səyləri nəticəsində bu yolu çox gözəl düzəldirlər. İndi gediş-gəlişimiz çox gözəldir. Çox sağ olsunlar, minnətdarlığımızı bildiririk. Burada yaşayan bütün sakinlərin adından. Çox çətin bir vəziyyətdə yaşayırdıq burada. İndi amma şurallah, hər şey öz qaydasındadır. Yolumuz təzələnir, yeni asfalt ilə əvəz olunur. Ona görə də bizim dövlət başçımız möhtərəm cənab İlham Əliyevə dərin təşəkkürümüzü bildiririk. Yolun altında suların ötürülməsi üçün 3 yerdə 1200 mm diametrində borulardan istifadə edilməklə və ümumi uzunluğu 36 metr olan dəmir beton su keçidlərinin həmçinin 2 yerdə 500 mm diametrində dəmir borulardan istifadə edilməklə su ötürücü boruların tikintisi işləri də aparılıb. Yolda tikinti işləri tam olaraq bitdikdən sonra avtonəqliyyat vasitələrinin normal hərəkətinin təşkili üçün piyada zolaqlarının, yol göstərici və yol cizlik xətlərinin çəkilişi işləri aparılacaq, zəruri olan yerlərdə yol nişanları və məlumat verici lövhələr quraşdırılacaq. 7,2 kilometrlik Lökbatan Qoba avtomobil yolunun tikintisi Azərəvtoyol Açıq Səhmdar Cəmiyyətinin rəhbərliyinin nəzarəti altında tərtib olunmuş qrafik uyğun və texnoloji artıcılığa riayət olunmaqla aparılır. Qeyd edək ki, sözü gedən yolun tikintisi ilə 2 yaşayış məntəqəsinin 47 min nəfər əhalisinin gediş-gəlişi xeyli asanlaşacaq, yük və sərnişin daşınması yaxşılaşacaq. Bundan başqa, Qobu qəsəbəsinin məcburi köçkünlər üçün yeni salınacaq şəhərcikdən yola birbaşa çıxış təmin olunacaq.